Salam. Müharibə xəbərlər verilişinin saat 12:00 üçün olan Azərbaycan dili buraxılışı efirdədir. Studiyada sizin üçün Nino Paşayeva işləyir. Gecə saatlarında Vahid Milli Hərəkat Partiyasının ictimaiyyətlə əlaqələr üzrə katibi Dimitri Çikovaniyə hücum ediblər. Çikovaninin sözlərinə görə hücum onun evinin yaxınlığında axşam saatlarında baş verib. Onun üz və baş nahiyəsindən xəsarətləri var. Dimitri Çikovani fiziki zorakılıqda Gürcə arzusunu günahlandırır. Həmçinin dünən gecə saatlarında ekspert Zurab Gürcə Caparidze'nin qardaşı Qiya Caparidze'yə də hücum ediblər. Onun sözlərinə görə onu evinin girişində qarşılayıblar. Hər iki pasiyent də Xeçinaşöli klinikasına yerləşdirilib. Əraziyə Milli Hərəkatın liderləri və digər müxalifət partiyalarının üzvləri toplaşmışdılar. Məlumat agentliyi 4G daha bir gizli səs yazısını yayımlayır. Həqiqiliyi müəyyən edilməmiş səs yazısında Nika Varamiya, Nika Meliya və Akaki Minaşvili Xristiyanlıqdan və Gürcistanın Patriarxından danışırlar. Həqiqiliyi müəyyən edilməmiş və yayılmış gizli səs yazıları siyasi qiymətləndirmələr mövzusudur. Müxalifət materialların həqiqiliyinə şübhə ilə yanaşır və hakimiyyəti Rusiya metodları ilə hərəkət etməkdə ittiham edir. Yeni partiyasının lideri Nika Varamiya hesab edir ki, bu mövzuda sual vermək belə utanc vericidir. Əksəriyyət gizli səs yazılarının həqiqi olduğuna əmindir. Dövlət Təhlükəsizliyi Xidmətinin gözlənilən təxribatlarla bağlı açıqlaması müxalifət tərəfindən vətəndaşları qorxutmaq cəhdi kimi qiymətləndirilir. Əksəriyyət üzvlərinin mövqeyi fərqlidir. Onların qiymətləndirməsinə görə Dövlət Təhlükəsizliyi Xidməti faktlarla danışır və ictimaiyyətin məlumatlandırılmasına xidmət edir. Gürcü arzusunun məlumat bazasının yaradılması ilə bağlı yeni təşəbbüsü qiymətləndirmə mövzusudur. Hakimiyyətin əleyhdarları hesab edirlər ki, hakim partiyanın bu qərarı qorxunun təsdiqidir. Gürcə arzusunda izah edirlər ki, onlar vətəndaşlara müxtəlif fikirlərinə görə psixoloji təzyiq göstərməyə çalışırlar. Məlumat üçün bildirək ki, Gürcə arzusu zorakılıq və digər qeyri-qanuni hərəkətlərdə iştirak edən şəxslər haqqında məlumatların toplanacağı yeni məlumat bazası yaradır. Məlumat bazası xüsusi internet saytına yerləşdiriləcək və hər kəs üçün əlçatan olacaq. Başnazir İrakli Kobaxici ATƏT-in Parlament Ansambliyasının prezidenti ilə görüşünə sosial şəbəkədə münasibət bildirir. Hökumət başçısı qeyd edir ki, söhbətin əsas mövzusu xarici təsirin şəffaflığı haqqında qanun layihəsi olub. Mən qanun layihəsinin məzmununu və kontekstini Parlament Ansambliyasının prezidentinə izah etdim. Bütün hüquqi irradları dinləməyə və nəzərdən keçirməyə hazır olduğumuzu bildirdim, deyə İrakli Kobaxici deyir. Görüş haqqında ATƏT-in Parlament Ansambliyasının prezidenti də yazır. Şadam ki, mənə Başnazir Kobaxici ilə xarici təsirin şəffaflığı haqqında qanun layihəsi, həmçinin Avropanın Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının Parlament Ansambliyası üzvlərinin Gürcüstanın vətəndaş cəmiyyətinə mümkün təsiri ilə bağlı narahatlıqları haqqında söhbət etmək imkanı verildi. Beynəlxalq tərəfdaşlar da diyaloq qurmaq istəyini təqdir edirəm, deyə bəyanatda oxuyuruq. Faşizm üzərində qələbənin 79-cu il dönümünü qeyd etmək üçün Veteranlar Mədəniyyət və İstirahət Parkında vətəndaşlar və siyasətçilər səhər saatlarından 2-ci Dünya Müharibəsində həlak olanların xatirəsini ehtiramla yad edirlər. Hökumətin sərəncamı ilə faşizm üzərində qələbənin 79-cu il dönümü ilə əlaqədar 2-ci Dünya Müharibəsinin iştirakçıları 2000-ləri, 2-ci Dünya Müharibəsində həlak olanların ailə üzvləri isə 1000-ləri alacaqlar. Xatırladıram ki, Gürcüstanda, eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində bir tv.gi saytına tanış ola bilərsiniz. Mən isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.